Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Erməni həyasızlığı və tarixi saxtalaşdırması artıq Rusiyanı belə hövsələdən çıxarıb. Kultas xəbər verir ki, bu barədə Rusiya Xinin yaydığı məlumatda bildirilib. Putinin bugün Azərbaycana səfərində Əliyevlə evlərində etdiyi görüş zamanı Putinin Əliyevə ermənilərlə bağlı problemlərin olduğunu və bununla bağlı məsləhətləşmələr aparmağın vacib olduğunu bildirir. Belə ki, Rusiyaya Ermənistanda orta məktəb dərsliyindəki tarixi saxtalaşdırmaya qəti şəkildə etiraz edib. Moskva Ermənistan hakimiyyətinin XV əsrin sonu və 19-cu əsrin əvvəllərində Cənubi Qafqazda baş verən hadisələri təhrif edən əsiniflər üçün tarix dərsliyinin məktəblərə köçürülməsinə icazə verməyəcəyini gözləyir. Bildirilib ki, bu dərsliyin fəsillərindən birində Şərqi Ermənistanın zorla Rusiyaya birləşdirilməsi təxribatçı başlığı altında 1826-1828-ci illər Rusiya-İran müharibəsinin nəticələrinə dair qiymətləndirmələrə yenidən baxılıb, Türkmənçay sülhü isə Şərqi Ermənistanın ilhaqı adlandırılıb. Ümid edirik ki, Ermənistan hakimiyyəti bu cür dərsliyin məktəblərə köçürülməsinə imkan verməyəcək, həmçinin ümumi keçmişimizi təhrif etmək üçün bu cür qeyri-təbii cəhdlərə göz yummayacaq Rusiyanın vurğulayıb. Rusiya Xarici İşlər Nazirliyi qeyd edib ki, ciddi mənbələri, o cümlədən erməni mənbələrini oxusanız, yaxın vaxtlara qədər respublika dərsliklərində erməni dövlətçiliyinin gələcək bərpası üçün çox böyük əhəmiyyətə malik kimi qiymətləndirilən 1828-ci il sülh müqaviləsinə tamamilə fərqli yanaşmalar görə bilərsiniz. Bu halda söhbət ümumi tariximizi yenidən yazmaq üçün növbəti həyasız cəhddən gedir. Qərb təbliğatının və siyasi mühəndisliyinin ən yaxşı ənənələrində ağa ayrı-ayrı erməninin yüngül əli ilə qara adlandırırlar. Xüsusilə canfəşanlıqla öz sponsorlarının rəğbətini qazanmağa çalışan fiqurlar. Bu cür formulaların tətbiqi Ermənistan rəhbərliyinin tarixi yaddaşın qorunması sahəsində üzərinə götürdüyü öhdəliklərə birbaşa ziddir. Belə ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyanın 19 aprel 2022-ci il tarixli birgə bəyanatında deyilir. Tərəflər ümumi keçmişə ümumi yanaşmaları saxlamaqla, İkinci Dünya Müharibəsinin nəticələrinə yenidən baxılmasına və tarixin saxtalaşdırılmasına qarşı mübarizəni davam etdirmək niyyətindədirlər. Qeyd edək ki, 1828-ci ilə qədər Cənubi Qafqazda ümumiyyətlə erməni dövlətçiliyi olmayıb. Türkmənçay sülh müqaviləsinə Rusiya İmperiyası ermənilərin İrandan köçürülməsi bəndini salıb və 1829-cu ildən başlayaraq erməniləri İrəvan və Qarabağ xanlığının ərazisinə kütləvi şəkildə köçürməyə başlayıb. Rusiya İmperiyasının məqsədi Azərbaycanla Türkiyə arasında bufer zona özünə sadiq xristiyan erməni muxtariyyəti qurmaq olub və yüzillərlə davam edən bu niyyətini Türkmənçay müqaviləsi ilə rəsmiləşdirərək həyata keçirib. Alban kilsələrinin qriqoriyanlaşdırılması, ermənilərə verilməsi, etnik xristiyan albanların erməniləşdirilməsi prosesini də sərəncam və qanunlarla tənzimləyən Rusiya İmperiyası 19-cu əsrin sonunda artıq ermənilərə dövlət yaratmaq yolunda əhəmiyyətli irəliləyiş əldə etmişdi. Nəticə itibarilə Rusiya Azərbaycanın qərb torpaqlarında Ermənistan adlı dövlətin yaradılmasını təşkil edib və bu zaman təpədən dırnağa silahlandırdığı ermənilərin dinc azərbaycanlılara qarşı qətliyan və soyqırımlarına gen bol şərait yaradı. 1918-20-ci ildə 9,9 min Kəyəkəmdə qurulan Ermənistanı daha sonra Azərbaycan torpaqları hesabına böyüdərək, İranla sərhədə qədər genişləndirib və Azərbaycanın əsas ərazisi ilə Naxçıvan arasında torpaqları da Zəngəzuru qopararaq ermənilərə bağışlayıb. Rusiya uzun 10 illiklər ərzində qurduğu qondarma yalançı erməni dövlətinə tarix yazmağı da unutmayıb və ermənilərin 10 illərlə tarixi saxtalaşdıraraq, bu ərazilərin qədim xalqı olduğu nağıllarını əsaslandırmalarına yardım edib, torpaq kimi tarix, mədəniyyət, mətbəx, musiqi hər bir şeyi oğurlamasına can başla dəstək verir. Və indi bu qondarma Rusiyanın imperiya maraqlarının xidmətçisi olaraq yaradılan Ermənistan artıq Rusiyanı 1828-ci ildə Şərqi Ermənistanı işğal edən ölkə kimi göstərir. Saxtalaşdırma dərsi keçdiyi ermənilər indi eyni saxtakarlıqla Rusiyanın üzünə dururlar və Rusiya bunu yalnız indi öz adı ilə həyasızlıq adlandırır. Halbuki bu həyasızlıq, saxtakarlıq və tarixi saxtalaşdırma 200 ildir davam edir və erməniləri buna Rusiya imperiyası hazırki Rusiya öyrədib.